Hakimiyyət düşünür, hər şey köhnə qaydada idarə olunmalıdır. Biz isə hesab edirik ki, dünya dəyişir, Azərbaycan da dəyişməlidir. Bu sözləri yola salacağımız ildə Azərbaycanın siyasi mühitində baş verənlər və növbəti ildən gözləntiləri bölgə Azərbaycan partiyasının sədri Elşad Musayev yeni çağa açıqlamasında deyib. Elşad Musayev bildirib ki, geniş mənada yola salınan ildə siyasi mühit passiv oldu. İqtidar-müxalifət dialoqu demək olar ki, davam edir. Bu istiqamətdə təmaslar var, ancaq ciddi siyasi proseslər baş ver dədir. Hakimiyyət islahat adı altında yer dəyişmələridir. İqtidar yer dəyişməni islahat kimi qəbul edir. Biz isə əksinə, parlamentdə boş qalan yerlərlə bağlı ortada ciddi bir şey yoxdur. Mərkəzi seçki komissiyasının sədri şişirləndirici bəyanat verib. Ancaq bu barədə xüsusi bir qərar yoxdur. Növbəti il seçki keçiriləcəyimi onu bilmək mümkün deyil. Hakimiyyətə seçki sərf etmir. Sözə baxan sakit parlament formalaşdırılıb. Ancaq bu adamlar lazım gələndə ağır yüklə çevrilirlər. Növbəti ildən gözləntilərə gəldikdə isə partiya sədri bunları deyib. Çox istərdim ki, hakimiyyət ciddi dəyişikliklər yönündə addımlar atsin. Ölkədə boş qalan deputat yerləri var. Ora seçki keçirilsin. İşğaldan azad edilməmiş ərazilər var. Bunun üçün hakimiyyət ciddi addımlar atmalıdır. Azad edilmiş yerlərə isə başlamalıdır. Əhalinin həyat şəraitinin yaxşılaşdırılması yönündə fəaliyyət göstərmək lazımdır. Bu qiymətlərlə insanlar yaşaya bilmir.